Vətən müharibəsində düşməni əzən qəhrəman oğullardan biri Əlizadə Elşən Faiq oğlu. Tərtərin İsmailbəyli kənd sakini olan Elşən müharibə başlayan ilk günlərdən könüllü olaraq döyüşlərə qatılıb. Talış kəndinin, Suqovuşanın işğaldan azad olunmasında onun da payı var. Atıcılıqda mahir olan Elşən şiddətli döyüşlərdə igidliklə vuruşaraq düşmənin onlarla canlı qüvvəsini məhv edib. Yaralansa da vətəni, silahdaşlarını darda qoymamaq üçün sağaldıqdan sonra yenidən mübarizəyə davam edib. Mən onunla əlaqə saxlayanda mənə həmişə deyirdi ki, ata, hər şey yaxşıdır, heç bir narahatçılıq yoxdur, özünüzdən müğayyət olun, hər şey yaxşıdır, qələbə bizimlədir, biz erməni dağlarını qovub öz torpaqlarımızdan rədd eləyirik gedir. Suqovuşanın alınması istiqamətində yaralanıb, bizə bildirməmişdi, amma bizim sonradan xəbərimiz olmuşdu. Mən getdim onunla görüşdüm. Sonra sağalandan sonra bir 6-7 gün çəkdi sağalmağı. Sağalandan sonra bir də həmən istiqamətdə müharibə iştirak elədi. Ayın 16-sı oktyabrda şəhid oldu. Mən oğlumla fəxr eləyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Elşən vətənə, ata-anaya, böyüklərə olan sevgi hörməti ilə öz dastanını yazdı. Şəhadəti ilə tək doğmalarının deyil, bütün soydaşlarının başını uca edərək özü də ucaldı. Bütün cəmaatımız onu çox istəyirdi, onu qazanmışdı. Haradan desən, vətənpərvər idi. O, əskərlikdə olan müddətdə də həmişə xoş sədası gəldi bizə. İndi ilahının qisməti idi, Allah yenə şəhidlərimizin hamısına rəhmət eləsin. Soldatlarımıza uzun ömür can sağlığı arzuluyuruq, başda prezidentimiz olmağına. Bizim fəxrimizdir, fəxr eləmişik əməşə, fəxrimiz də olacaq. Bu şəhidlərin hamısı bizim fəxrimizdir. Şükür, torpaqlarımız azad olundu, bir tərəfdən iki verdisə də, bir tərəfdən sevinirik ki, öz torpaqlarımızdayıq. Suqovuşan istiqamətində gedən ağır döyüş əməliyyatlarında iştirak edərək göstərdiyi şücayətə və qəhrəmanlığa görə Elşən Əlizadə Prezident İlham Əliyev tərəfindən Suqovuşanın azad olunması uğrunda medalı ilə təltif olunub.